Zəng edirəm, cavab vermirlər. Sonra mesaj yazdım onlara ki, bəs bunu nə, hansı kosmik sürətlə hesablamışsın? Onlar da bildirdi ki, get kimə istəyirsən, şikayət et. Kanalımıza müraciət edən şikayətçi Finka Bankdan narazıdır. O, bildirir ki, bankdan kredit götürüb və hər ay 39 manat ödəniş edir. Lakin bu ay ödənişi 30 gün gecikdirdiyi üçün ona cərimə gəlib. Vətəndaş bununla bağlı bankla əlaqə saxlayıb və onlar heç nə edə bilməyəcəklərini, istəyərsə şikayət edə biləcəyini qeyd ediblər. Mənim müraciətim hörmətli prezidentimizdir. Mən 2015-ci ildə Finka Bankdan kredit götürmüşdüm dollarla. Sonra böhran yanında dollar ətrafında, ondan sonra hörmətli prezidentimiz təzədən yenidən bizə böyük bir kömək etdi. Kreditlər bölündü, 1800 manat borcum qalmışdı Finka Banka. Bu da Finka Bank tərəfindən təsdiq edildi və ayda 39 manat pul ödənilməsi oldu. Neçə ayda ödəyirəm 39, yox 40 manat ödəyirəm ayda, bu da mənim qəbizlərim. Mənim indi bu ay gecikməm olub 30 gün. Dünən pul ödəyəndə görürəm ki, 39 manat üzərinə əlavə cərimə gəlib. Zəng edirəm, cavab vermirlər. Sonra mesaj yazdım onlara ki, bəs bunu nə, hansı kosmik sürətlə hesablamışsın? Onlar da bildirdi ki, get kimə istəyirsən, şikayət et. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. O, bu məsələnin diqqətə alınmasını xahiş edir. Xahiş edirəm ki, hörmətli prezidentim, bizə öz köməkliyini göstərsin. Bunların öz başlarını qarşısına alasın. Sizdən haqlı verdi xahiş edirəm.